Bir-birindən daha qədim və gözəl memarlığa malik tarixi abidələr həm qədim tarixi, həm də o tarixdə yaşamış insanların bir-birindən fərqli mədəniyyətlərini özündə əks etdirir. Gəlin bu videoda dünyanın fərqli coğrafiyasından olan çox təsirli tarixi yerlərinə bir yerdə səyahət edək. 10. Angkor Wat. Angkor Wat Kambodjada yerləşən nəhəng hinduizm məbədi kompleksidir. Dünyanın vaxtı ilə yaradılmış mədəni tikilisi və arxeoloji abidələrindən biri sayılır. 12-ci əsrin birinci yarısında Kral 2. Suryavarmanın hakimiyyəti dövründə tikilmişdir. Bu abidə kompleksi UNESCO-nun Ümumdünya İrsi siyahısına salınmışdır. Angkor Wat abidəsi Kambodjanın Siem Reap əyalətinin Siem Reap şəhərindən 5,5 km aralıda yerləşərək özündə Khmerlərin qədim paytaxtları olan Angkor məbədi kompleksini birləşdirir. Angkor 200 kvadrat kilometr əraziyə malik olduğu bilinsə də, son tədqiqatlar nəticəsində buranın ərazisinin 3000 kvadrat kilometrdən çox olduğu və əhalisinin sayının yarım milyona çatdığı aşkar olunmuşdur. Məbəd mərkəzə doğru getdikcə hündürlüyü artan 3 konsentrik üçbucaqlı tikillər formasından ibarət olmaqla 3,6 km uzunluğa və 190 metr enə malikdir. Daxili tikillər lotos formasında 5 güllədən təşkil olunmuşdur. Petra. Petra Nəbatilər dövlətinin paytaxtı olmuşdur. Yunan mənşəli olan bu sözün mənası daş deməkdir. Nəbatilər öz evlərini dağın qoynunu oyaraq düzəltdiklərinə görə ora belə adlandırılmışdır. Deyilənə görə ərəbcə o məhəllənin adı Hisnisəl, yəni qaya divar, sıldırım qala olmuşdur. Onların evlərinin qalıqları hələ də Musa vadisində Harun dağının yüksəkliklərində qalmaqdadır. Nəbatilərin hakimiyyəti miladi tarixinin 2-ci yüzilliyinə qədər davam etmişdir. 106-cı ildə Roma imperiyası bu ərazini işğal edərək öz torpaqlarına qatmışdır. Petra Nəbatilər hakimiyyətinin qüdrətli dövründə mühüm ticarət mövqeyinə malik idi. O, Fars körfəzi ilə Aralıq dənizini ticarət baxımından bir-birinə birləşdirən bir nöqtə idi. İordaniyanın Lut gölü ilə Akabə körfəzi arasındakı şəhər Eradan əvvəl 400 ilə eramızın 106-cı illəri arasında bitkislərin paytaxtı olmuşdur. Roma İmperatorluğunun işğalının ardından eramızın 400-cü illərində itən şəhər əsrlər sonrasında 1812-ci ildə İsveçrəli bir səyyah olan Johann Barkert tərəfindən tapıldı. Petra UNESCO tərəfindən dünya mədəniyyət mirasına daxil edilmişdir. Giza piramidası. Giza ehramları kompleksi Misirdə Qahirə şəhərinin ətrafında Giza platosunda yerləşir. Bu qədim Misir nekropolu Xufu ehramından, Xefren ehramlarından və Menkaur ehramlarından ibarətdir. Həmçinin Çariçanın ehramları kimi məlum binalar, səkilər, vadinin ehramları, Böyük Sfinks kompleksin şərq tərəfində şərqə üzlə yerləşir. Çox alimlər hesab etməyə davam edirlər ki, Sfinks Xefren portret oxşarlığına malikdir. Lövhələr çəki ilə ən az 2,5 tondular, hansılardan ki, ehramlar tikilmişdilər. Yaxındakı karxanada daşdan kəsilirdilər. Pandusların, blokların və liqlərin köməyi ilə tikintinin yerinə çatdırılırdılar. Vilobeles. Vilobeles Mərakeşin Meknes şəhəri yaxınlığında yerləşən və Marvitaniya krallığının qədim paytaxtı hesab olunan qismən qazıntı aparılmış bərbər şəhəridir. Bərəkətli kənd təsərrüfatı sahəsində inşa edilmiş şəhər Marvitaniya krallığının paytaxtı olmazdan əvvəl, eradan əvvəl 3-cü əsrdən bərbər,
Daha sonra isə Karfagen şəhəri olaraq inkişaf etmişdir. Volubilis eramızın 1-ci əsrindən başlayaraq Roma hakimiyyəti altında sürətlə böyüdü və 2,6 kilometr uzunluğundakı divar ilə əhatə olunaraq təxminən 42 hektara qədər genişləndirildi. 2-ci əsrdə şəhər bir sıra böyük ictimai binalar, o cümlədən bazalika, ibadətgah və zəfər tağı qazandı. Əsasən zeytun yetişdirilməsindən əldə edilən tərəqqi, böyük mozaikalı döşəmələri olan bir çox gözəl şəhər evinin inşasına təkan verdi. Şəhər 285-ci ildə yerli qəbilələrin hakimiyyəti altına düşdü və Roma imperiyasının cənub-qərb sərhəddindən uzaqlığı və əlçatmazlığı səbəbindən bir daha heç vaxt Roma tərəfindən geri alınmadı. Şəhər ən az 700 il daha latınlaşmış xristiyan icması, daha sonra isə erkən müsəlman əhalisi tərəfindən məskunlaşıldı. 8-ci əsrin sonlarında Mərakeş İdrislər sülaləsinin banisi İdris bin Abdullahın iqamətgahı oldu. Lakin 11-ci əsrdə iqamətgah Fəsə köçürüldü və Volubilis tərk edildi. Yerli əhalinin çox hissəsi Volubilisdən təxminən 5 kilometr məsafədə yerləşən yeni Maulay İdris qəsəbəsinə köçürüldü. Dağıntılar 18-ci əsrin ortalarında baş verən zəlzələ nəticəsində dağlana və Mekinesi inşa etmək üçün daş axtaran Mərakeş hökmdarları tərəfindən talan edilənə qədər əhəmiyyətli dərəcədə toxunulmaz qaldı. 19-cu əsrin sonlarına qədər ərazinin qəti olaraq qədim Volubilis şəhərinin olduğu müəyyən edilməmişdi. Fransızların Mərakeş üzərində hakimiyyəti dövründə və sonra ərazinin təxminən yarısı qazılmış, bir çox nəfis mozaika aşkar edilmişdir. Daha məşhur ictimai binalar və yüksək sütunlu evlər bərpa edilmiş və ya yenidən qurulmuşdur. Şəhərin dağıntıları bugün imperiyadan kənarda böyük bir Roma müstəmləkə şəhərinin olduqca yaxşı qorunan bir nümunəsi olaraq UNESCO-nun Ümumdünya İrsi siyahısına daxil edilmişdir. Altı. Koliseum, Filavi amfiteatrı və ya Kolizey. Qədim Romanın ən əzəmətli tarixi abidəsi olub, dünyada ən böyük antik amfiteatr sayılır. Esklivlin, Palatin və Çelio təpələrinin arasında yerləşir. Filavi sülaləsinin nümayəndələri tərəfindən tikildiyinə görə Filavi amfiteatrı adlandırılmışdır. Tikinti eramızın 72-ci ilində başlamış, 80-ci ilində başa çatmışdır. Amfiteatrın inşasına İmperator Vespasien Fələstindəki qələbədən sonra başlamışdır. Tikinti onun oğlu Titin dövründə bitirilmişdir. 8-ci əsrdən etibarən Kolizey adlandırılmağa başlamışdır. Uzun illər Kolizey qladiatorların və vəhşi heyvanların döyüşü səhnələrinə, dəniz döyüşlərinin imitasiyasına ev sahibliyi etmişdir. Katolik kilsəsinin mifik fərziyyələrinə görə xristianlığı qəbul edənlər məhz burada edam edilirmiş. İmperator Markinin dövründə güclü yanğından zərər çəkmiş tikili Aleksandr Severin əmri ilə yenidən bərpa edilmişdir. 405-ci ildən qladiator döyüşləri ləğv edilsə də, vəhşi heyvanlara qarşı döyüşlər hələ də keçirilməkdə davam edirdi. Stonehenge. Stonehenge İngiltərədə qədim abidədir. Stonehenge daşları İngiltərənin Wiltshire krallığında Londondan 130 km cənub-qərbdə yerləşir. Təxminən 2500 il əvvəl tikilmişdir. Alimlər hesab edirlər ki, bu abidə günəş şüasının düşmə dərəcəsini ölçür. Meg Pearson belə hesab edir ki, Stonehenge bir neçə mərhələdə 1500 il ərzində inşa edilmişdir. 1986-cı ildə UNESCO tərəfindən Ümumdünya İrsləri siyahısına daxil edilən eramızdan əvvələ aid Stonehenge abidəsi Hilton Amesbury İngilis krallığının 2 mil qərbində yerləşir. Dünyada ən məşhur sahələrdən biri olan Stonehenge yerə bərkidilməklə böyük daşlar yığımı quraşdırılmış prospektdən ibarətdir. Arxeoloqlar bu abidənin eradan əvvəl 3000,
eradan əvvəl 2000-ci illər aralığında tikildiyini güman edir. Abidə bütün yazılan rekordları arxada qoymuş bir mədəniyyət nümunəsidir. Onun inşasında istifadə olunan inşaat texnikası üçün azacıq da olsa dəqiq sübut və ya nəzəriyyə yoxdur. Dörd. Çiçin İtza. Çiçin İtza Mayalılar tərəfindən ən son klassik mədəniyyət dövründə tikilmiş Kolumb əvvəli şəhərdir. O, arxeoloji cəhətdən Meksikanın Yucatan ştatındakı Tinum bələdiyyəsində yerləşir. Çiçin İtza son klassik dövrdən başlayaraq ən son klassik dövrdə bütövlükdə və hətta postklassik dövrün erkən illərində Şimali Maya ovalıqlarının əsas fokus nöqtəsi olmuşdur. Ərazidə Şimali Maya ovalıqlarındakı Puk və Çenis və həmçinin mərkəzi Meksikada rast gəlinən digər arxeoloji üslubların qalıqları cəmlənmişdir. Burada mərkəzi Meksika üslublarına rast gəlinməsi ilk öncə birbaşa miqrasiya və Meksika tərəfindən işğalın nəticəsi kimi başa düşülürdü. Lakin ən müasir araşdırmalar bunun mədəni diffuziya nəticəsində baş verdiyini qeyd edir. Çiçin İtza Maya sivilizasiyasına aid ən böyük şəhərlərdən biri idi. Üç. Tikal. Tikal Maya sivilizasiyasının ən böyük şəhərlərindən biri, Mutul krallığının paytaxtı Qvatemalanın Petén bölgəsində yerləşir. Tikalda Hindu məskəni hələ eradan əvvəl 7-ci əsrdən mövcud idi. Bizim era 1-9-cu əsrdə şəhər Maya sivilizasiyasının mühüm mərkəzlərindən biri idi. Tədqiqatçıların hipotezinə əsasən bu zaman Tikalda əhalinin sayı 100-200 min nəfər təşkil edirdi. 10-cu əsrin sonlarında bir sıra qiyam hadisələri nəticəsində şəhər yerli cəmaət tərəfindən tərk edilmişdi. Tikal adının mənası Maya dilindən tərcümədə ruhların səslərinin eşidildiyi yer mənasını verir. Heroqlifik yazılarda şəhərin daha qədim adı olan Yaş Mutul, Yaşıl Bağ qeyd olunur. Tikal və onun ətrafları Qvatemala hökuməti tərəfindən eyni adlı milli parka daxil edilmişdi. 1979-cu ildən milli park UNESCO-nun Dünya Mədəniyyət Mirasları siyahısına daxil edilmişdir. İki. Machu Picchu. Machu Picchu antik İnq şəhəridir. Bəzən İnqlərin itirilmiş şəhəri də adlandırılır. Qədim şəhərcik yer üzündən silinmiş qədim İnqlərin rəmzi hesab olunur. Dəniz səviyyəsindən 2430 metr yüksəklikdə yerləşir. Şəhər mərkəzi Ant platosundan başlayaraq Amazon meşələrinin Urbamba çayına qədər uzanmaqdadır. Bu şəhər dağlarda müqəddəs məkan kimi hazırlanmışdır. İnqlərin rəhbəri Pachakutik tərəfindən imperiyanın zəft olunmasının 100 illik yubileyinə həsr edilmişdir. Şəhərcik 15-ci əsrin 50-ci illərində son İnq imperatoru Pachakutik tərəfindən salınmış və 100 il bundan sonra bu ölkəni fəth etmiş İspan konkistadorlarından gizli saxlanılmışdır. Təxminən 1532-ci ilədək mövcud olmuşdur. Hansı ki, bu dövrlər ərzində İspanlar İnqlərin ərazisinə zorla daxil olmağa başlamışdır. Nəticədə 1532-ci ildə həmin ərazinin sakinləri yox olmuşdur. Bəzi mənbələrə görə İnqlər çiçək xəstəliyi epidemiyası səbəbilə ərazini tərk etmişlər. Bir. Pasxa adası. Sakit Okeanın cənub-şərqində Polineziya üçbucağının cənub-qərbindəki nöqtəsində yerləşən Polineziya adasıdır. Ada qədim Rapa Nui insanları tərəfindən yaradılan 887 samballı abidə ilə məşhurdur. 1995-ci ildə UNESCO Pasxa adasını Rapa Nui Milli Parkının tərkibində qorunan adanın çox hissəsi ilə ümumdünya irsi elan etdi.
Şərqi Sakit Okean silsiləsinin səthə çıxdığı yerdə yerləşir. Burada günümüzədək sirri açılmayan heykəllər var. Onların 1000-1600-cü illərdə inşa edildiyi bilinir. Deyilənə görə yerlilər bu heykəllər vasitəsilə ruhlarla dialoqlar aparırdılar. Heykəllərdən ən uzunu təxmini 10 metr hündürlüyündə və 82 ton ağırlığındadır.